Rəhbəri İsa Hüseynov buradadır. İsa müəllim, xoş gördük sizləri. Hər birinizə ayrı-ayrılıqda xoş gördün deyirəm. Siz də bizim dəyərli tamaşaçılarımızla salamlaşın, fikirlərinizi söyləyin. Elə Elxan müəllimin ifasında bir solo alacaq, elə ondan başlayaq. Elxan, buyur, səndən başlayaq. Siz də salamlaşın dəyərli tamaşaçılarımızla. Salam, axşamınız xeyir olsun, əziz dünya TV izləyiciləri. Mən buradan bizim bütün tamaşaçıları salamlayıram. Ansamblımızı təqdim eləmək istəyirəm. Ansamblımızın bədii rəhbəri, bizim axsaqqalımız, gözəl insan, gözəl sənətkar İsa Hüseynovdur. Bizim gözəl dəyərli sənətçimizdir. Və bugünkü bir qonağımız da var, bizim Qarmon ifaçı Niyamədin qardaşımız, xoş gəlib. Elə onu deyəcəkdim Elxan, Azər yoxdur bugün. Bugün Azərin müəyyən səbəblərdən işi olduğu üçün gələ bilməyib. Onu bugün bizim gözəl Ağcabədinin gözəl sənətkarı Niyamədin qardaşımız təmsil eləyir. Ondan sonra bizim gözəl davulçalarımız Rizvan qardaşımız da burada büyünərim. Həmçinin bizi özür gözəl ritimləri ilə müşahidə edən İldırım qardaşımız, Fərzalı qardaşımız, sinsatra alətində bizim Azər qardaşımızın gözəl balası Əlbalamız və bizim bütün hamımızın səsini tənzimləyən gözəl Elşən qardaşımız. Xoş gəlmişsiniz hər biriniz, siz xoş gəlmişsiniz. Proqramımıza yeni qatılmışsınız. Yəqin ki, qonaq kimi gəlmişsiniz. Qonaq kimi də yavaş-yavaş gedəcəksiniz məncə, Azər müəllim gələndə. Elxan, nəsə əlavəm var, buyur. Mənim burdan salamlarım var. Beyləqanda mənim gözəl Səxavət qardaşımın bugün 50 yaş tamam olur. Nağara ifaçısı onu salamlayıram. Zahir Ağdamlını, qədim Beyləqanını, xanlar qardaşımızı və mənim ustadım Vahid Beyləqanını, klarnet ifaçısı. Mən burada bugün rəqs ifa eləyəcəm. O rəqsin hazırlanmasında mənə böyük köməyi dəyib. Və bu rəqsin də əsas ilə zurnada çalınmağın onun atası bizim Beyləqanı salib keçirən axsaqqallarından olan Behbudov Topik dayını salamlayıram. Onun xahişini nəzərə alıb, gözəl bir oğuz rəqsi ifa eləyəcəm zurnada. Çox təşəkkür edirəm. Buradan biz də hər kəsi salamlayırıq, bütün Azərbaycanımızı salamlayırıq. Fərqlini fərqli olaraq izləyən tamaşaçılarımızı salamlayırıq. Gəl elə sizin ifanızda gözəl bir musiqi alaq, sonra həmən söhbətlərimizi davam eləyək. Thank you.
hər kəsi məmnun edən, rahatlığı ilə seçilən Miroğlu mebel evini təqdim edirik.